Azərbaycanda 105 peşə liseyi və peşə məktəbləri var. Var olanların isə dövlət maddi-texniki bazasını yaxşılaşdırdı. Bunun da təsiri o oldu ki, hazırda şagirdlərin bəlli bir faizi 9-cu sinifdən 10-cu sinifə keçmir. Onların seçdiyi yol isə peşə məktəbləri olur. Bu, ildən ilə artır. Artım sual meydana çıxarır. Peşə məktəblərinin axının çoxalması yaxşıdır, yoxsa şagirdlər hökmən ali təhsil almaq üçün təhsillərini davam etdirməlidirlər? Suala bir iki istiqamətdən yanaşacağıq. Hələlik isə vəziyyətin yarandığı səbəbə baxaq. Kütləvi bir ali təhsil diplomu almaq ənənəsi yaranmışdı. Bu da peşə təhsili müəssisələrinin, məktəblərinin imicinə müəyyən təsir göstərmişdi. Lakin qabaqcıl Avropa ölkələrində, Cənub-Şərqi Asiyada orta məktəbi bitirənlərin 60-70% birbaşa peşə təhsili müəssisələrinə təhsil almağa gedirlər. Hətta bu yaxınlarda yeni peşə tədris mərkəzinin əsası da qoyuldu. Bu əsas verir ki, peşə məktəblərinin üst tutanların sayı çox olacaq. Olsun, təki üzləri ağ, alınları açıq, peşəkar səviyyədə sənət öyrənsinlər. Həmin bu, yeni tədris mərkəzində tədrisin aparılması Cənubi Koreyalılarla birgə olacaq. Bu isə nağı yerə seçilməyib. Çünki Cənubi Koreya, Finlandiya kimi təhsildə irəli getmiş ölkələrdə peşə məktəblərində oxuyan şagirdlərin sayı ali təhsil insanların sayından qat-qat çoxdur. Azərbaycanda da gələcəkdə bu problem artıq yaranacaqdır. Çünki iri korporasiyalar, şirkətlər artıq özlərinə lazım olan kadrları sifariş əsasında dövlətə deyil, orta ixtisas təhsil müəssisələrinə, peşə məktəblərinə verəcəklər. Bu zamanda əlbəttə insanlar daha çox bu pillələrdə təhsil almaqda maraqlı olacaq. Baxın, sizə konkret misallar çəkəcəm. Azərbaycanda ali təhsil müəssisələrini bitirənlərin sayı 32 min nəfərdir. Bu rəqəmin fonunda həmin o bakalavrların təxminən 42% iş tapa bilir. Bu belə. Amma baxaq digər tərəfə, yəni peşə məktəblərini bitirənlərə. Burada vəziyyət yaxşıdır. Peşə məktəblərini bitirənlərin 90% iş tapa bilirlər. Bu olduqca tez baş verir. Məsələn, saç ustası, aşbaz, çilingər, avtomobil ustası, kompüter mühəndisi və sair peşələrə yerlənən işsiz qalmayacaq. Çünki bazarda buna konkret tələbat var. Elektrik qaynaqçı ixtisasında oxuyuram. Yəni sevərək gəlmişəm, internetdən də izləyirdim. Yəni çox yaxşı öyrədirlər. Mən telefon düzəltməyə həvəsim olduğuna görə texnika və texnologiya üzrə peşə məktəbinə qəbul olunmuşam. Daha da yaxşı praktikalarda öyrənmək üçün və sağ olsunlar müəllimlər, müəllimlər yaxşı praktikalar keçirlər. Möhtərəm prezidentimizin fərmanı ilə peşə təhsil işçilərinə əmək haqqı 2 dəfə artırılmışdır. Bu da bizə imkan verəcək ki, biz bu sahədə daha keyfiyyətli kadrlar hazırlamaq üçün lazım olan peşəkar ali təhsilli mütəxəssisləri cəlb edir. Gələcəkdə çox böyük şirkətlər özlərinin lazım olan işçinin hazırlanmasını peşə məktəblərinə sifariş edəcəklər. Çünki universitetlərdə bu iş uzun və bahalı olur və bu heç bir şirkətə maraqlı deyil. Ona görə də peşə məktəblərində oxuyanların artması Azərbaycanın gələcəyi üçün pis heç nə vəd etmir.